Sənin üçün gülüşəm, arzuyam, güləm. Dadlı bir röyayam, səadətəm mən. Sənin üçün xəyalam, şeirəm, nəğməyəm. Sənin üçün vəfayam, sədaqətəm mən. Teşnə ürəyinə sərin bulağam. Sənin olacağam, nə qədər sağam. Sənin üçün dünyada arxayam, dağam. Sənin üçün şərəfəm, şərafətəm mən. Sənin ürəyinəm, nurlu gözünəm, isti nəfəsinəm, şirin sözünəm. Sənin varlığınam, sənin özünəm, sənin üçün ətirəm, təravətəm mən. Sənə arzu dolu şirin cahanam, istərəm tək sənin oduna yanam. Kim deyər sənin üçün adi insanam, təpədən dırnağa məhəbbətəm mən. Təpədən dırnağa məhəbbətəm mən.